Gidək Sumqayıt avtomobil pazarına. Bugün bura Ölüxanada konkret olaraq. Neçə aylardır təsəvvür edirsiniz? Eyni maşınları görməkdən bitər olduq. Satılmır ki, satılmır. Baxıram ki, özünüz də gördünüz. Yəni, sıralar bombalan boş, alıcı yox. Yəni, vaxt ikisidir, gedək vaxtımızı daha yaxşı odur ki, Sumqayıtda dəyərləndir. Ora baxın, yığılıb qalıb maşınlar avtosalonların qabağına. Yığılıb qalıb, nə qədər maşın cürbəcürə gətirib töküblər bura. Salam Avtomobil TV izləyiciləri, axır gəldik, çatdıq Sumqayıt maşın bazarına. Bazardayıq hal-hazırda, bazar çəkilişimizə başlamamışdan əvvəl vacib bir elanı diqqətinizə çatdırmaq istəyirəm dostlar. Ola bilər ki, bax, maşınınızın sığortası, həmçinin yeni qanuna, yeni qərarına əsasən evlərin icbari sığortası lazım olur ki, bu işdə bizim Avtomobil TV izləyicilərinə siz bizim xidmətlərdən yararlanaraq yalnızca WhatsApp-a sənədləri göndərirsiniz. Çox münasib qiymətə, bax, sizə avtomobilinizi, evinizi sığorta edirik. Əlaqə nömrəsini deyirəm, yazın 077-560-63-04. Bir daha təkrar edirəm, 077-560-63-04 nömrəsi ilə əlaqə saxlayaraq öz avtomobilinizi, daşınar-daşınmaz əmlakınızı sığorta yatıra bilərsiniz. İnşallah bugün, indi bazarın içindəyəm, yəni ona görə kəmər takmamışam. İndi şəhərlərdə yazmayın ki, ay Edvin, ya kəmər takmadın. Artıq bazarın içindəyik, yavaş-yavaş gedirik. Görə bugün sizlərə hansı maşınları çəkəcək. İnşallah hər həftənin şənbə günü, yəni 6-cı günlərdə sizi Göyçay maşın bazarına gözləyirik. Göyçay maşın bazarına gəlmək istəyənlərə 050-627-46-83 nömrəsinə əlaqə saxlaya bilərlər. Hər şənbə yolunuzu Göyçay maşın bazarında da gözləyirik deyirik və çəkilişimizə start veririk. Ya Allah, Sumqayıtda görək nə var, nə yox. 3-5 dənə verirəm, verin. Gəlin bura. Siz hardan gəlmişsiniz bazara? Biləsuvardan. Biləsuvardan. Xoş gəlmişsiniz. O da Biləsuvardan. Siz hardan? Biz də Biləsuvardan. Eyni kənddən, eyni rayondan. Burada sizi ayıran sadəcə cibdəki puldur. 65 dənə verirəm, verin. Hamarda tapmamışam, əziyyətdən almışam. Allah köməyində olsun. Allah bundan yaxşısını da qismət eləsin. Həm sizə, həmçinin sizə. Bazarın sonudur. Bundan sonra siz evə gedəcəksiniz, satmasanız. Aparıb qoyacam evə. Yəni, tələsmirsiniz. Yo, yo. Nə qədər saysın ki, siz satırsınız? Dedim də ondan sonra, demişəm, 7600 verirəm. Aparıb qoyum qapıza. Hətta qapıya edin. O 6500 alınmaz. Yo, yo. Yo. Yaxşı verir, 6500 yaxşı verir. Yaxşı verir. Yaxşı pul verir. Agəndə edirin, yaz, yazı. Sizin nə qədər pul var, ümumiyyə? 6500 var cibdə. Barışdır. Hə. 1000 manat azdır, 1000 manat. Düz deyirsə, mən də razıyam. Damat 300 manata uşaq oxudur, məşğələ, o həm belə ailə saxlayır, 1000 manat. Küsü getdi, küsü getdi. Baba küsünə evlə küsüb gedir o. İkisi də eyni kətçidir. Gəlir, gedir maşın ala bilmir. Eyni kətçidir, sadəcə cibdəki pul ayırır onları. 6000-ə də satarım. Mən Seyidinə vəsiyyəm, mənə verəmədi, 6000-ə də satarım. Sən bura bax, bura bax, bura gəl. Getdi, alıcı getdi. Qarğı da getdi ya, yaman getdi. Gəlin orada gözləyəm. Maşınlarınıza ehtiyac yoxdur, qalacaq. Düz deyək, amma indi onun da öz zövqü var da, gəl bir ki, kondisionerli maşın olsun. Siz də deyirsə, kondisioneri orada lüku. Bəli, bəli. Kondisioneri var burada. İstəyən başın çarçıncı, belə hava alın. Sata bilmirsiniz, nə deyirəm də? Birinci bazarda çıxmışam. İlk bazarda. İndi bak, gün orta saatlarıdır. Niyə görə müştəri ilə danışıb, bir qiymət deyib satmırsınız? Yox, qiymət deyirəm. Neçənci ildir bu, deyək? 98-ci ildir, 1.6 sadə motordur. 1.6 sadə, amma kondisioner görməyəcəksiniz bu motordur. Opel, dətli Opel, xala qızı Opel, bilmirəm necə adlandırım ki, bu maşını sahibi deyir, satmaq istəyirəm, canımı qutarmaq istəyirəm, çünki kondisioneri yoxdur. Əvvəldən olmayıb ki, adımlar. Yox, əvvəldən olmayıb, luku var deyənə kondisioner olmayıb onlarda. Bəli, müəllim də deyir ki, kondisioner istəməyənlər üçün mən təklif edirəm. Bəli, nə qədər bu sağlam təbii havada insan övladı gəlsə, qarnı başda ağrımayacaq. Elədir, düzdür, düzdür. Siz də deyirsiniz ki, bu maşını satıram, gün orta saatlarda
da hələ də ki düşünürsüz ki bir alıcı gələcək, bu bəxti qarəni alacaq. Bəli, bəli. Üzr çox endirim eləmişəm. Səhər-səhər baha deyirdim, indi qiymətə endirmişəm. Nə qədər məsələn ilinə görə deyək? 8600 manat səhər deyirdim, indi 8200-ə verirəm cəmi mən maşını. 8200 manat. Bəli, bəli. Opeldir, ha, ağ rəngdədir, gül qaytara rəngdədir. Zavodskoy öz kraskasıdır. Bez kraskadır, bəli, zavod vuran kraskadır, rəng dəyməyib. Bizim alıcılarımız çox düşünürlər ki... Sadə motordur, bəli, EKATEK deyil. Yəni, remen qırılanda klapan zad əyilmən. Problem yoxdur, kəsasın. Heç bir problem yoxdur. Maşının bugünkü gündə 1 manat xərci yoxdur. Şirvanı nə yandırdı burdan? Şirvanı... Bəli, bəli. 7 litr... 100 kilometrə 7 litr benzin yanacaq yandırır. Baxaq. Salonuna baxaq. Lüktü. Həqiqətən gözəl maşındır. Yaxşı maşındır, bəli, bəli. Ya Allah. Həqiqətən gözəl maşındır, adamın Allah var, səri gəldi. Əsas o da ki... Az sürülüb, yəni taksizə zatda sürülmüş maşın deyil. Bəli, bəli, açılır. Göstərək açılmağına, əsas sözü açılır. Görün, nə qədər hava girir içəri. Əsasən, içərdən havanı çəkməyə yaxşıdır. Gəlməkdən çox çəkir içəri. Bəli, bəli, düz qeyd edirsən. Bəli. Test pasportu ilə neçədir müəllim bunun? 98-ci ildir, qardaş. Test pasportu 98. Maşınımız bugün satılmasa gedir Şirvana. Bəli, bəli. Şirvana, gəl Şirvana. Ay, gözəl qız. Hə? Gedəkmi Şirvana? Gedək qulluğuzuya. O çağıranlar çoxdur həqiqətən, dostlarımız, izləyicilərimiz sadəcə. Bizim də zamanımız olmadığı üçün biz nə Şirvana, nə bilim, nə digər rayonlara gedə bilmirik. Telefon nömrəsi deyəcək. 050 996 6802. Adınız necə oldu? Adım Elçindir. Oldu Elçin bəy, Allah bazarınızı... Çox sağ olun, sağ olun, sağ olun. İnşallah xeyri müştərilər nəsə. Sağ olun, sağ olun. Maşın gözəldir, mən bəyəndim. Sağ olun, Allah razı olsun. Bəyəndim. Vaxtınız xeyir olsun. Bazarda da belə bir 011-imiz var. Sahib də bu qardaşdır. Salam, Meşqədim. Aleyküm, salam. Neçənci ilin maşınıdır? 80-dim, 1980. 80-ci ilin maşınıdır. Maşının dəyişən detalları var mı? Dəyişib də 80-dim maşındır. 80-dim kraskalanan yerləri də var. Var, var. Neçə deyirsiniz, qardaş? 2400-ə. 2400-ə. Maşına ümumilikdə zəhmət olursa kapot açın, kapot açın. 2400-ə. Maşına harada baxmaq olar? Bakıda, Hökməldə. Hökməldə baxmaq olar. Bu da bu salonudur. Sovetin şahidir bu. Bəli, bəli, Sovetin şahidir. Hökməldə maşına baxmaq olar. Bəli. Nömrəni də qeyd edin, zəhmət olmaz. 070. 070. 889. 889. 56-56. 56-56, Şamaxı seriyyəm. Bəli, bəli, özümdə Şamaxlıyam. Bəli, bəli. Bəli, bəli. Agron. 2400-ə. 2400-ə. Bəli, bəli. Bagajına baxaq görə nə olar. Bəli, Cəbir Ərəb Şalbaşa salamlar. Burdan Ərəb Şalbaşa salam. Bax, polunda heç nə var. Buna bax. Bax, gedir o maşın. Görürsən? Təhlükəli. Əlaqə nömrəsi nə? 070 889 5656. 5656. Yox, mən bir vaxt baxa bilərlər. Çağıraq. Nolan 5 də var ətrafında. Alıcılardır, yoxsa necə? Maşına baxmaq istəyənlər uzaqdan izləyirlər. Bu Nolan 5-in sahibi kimdir? Salam. Haradan gəlmişsiniz bazara? Hacıqabıldan. Xoş gəlmişsiniz. Sağ olun. Neçənci il buraxılışı neçə edirsiniz? 2012 8500. 8500-ə. O 8500 deyilirsə, deməli onun qanadını sındırmağa, yəni risk var. Xeyr. Yalan demə. Nə danışırsan, nə danışırsan sən, Hacı Qabıllı balası nə eləmək istəyirsiniz Allah, mən başa düşmürəm. Dəyən sağına, soluna, ətrafına baxaq. Belə pis deyil, sürüb, amma yaxşı sürüb, ha. Deyib ki, alıcı inciməsin. Pis deyil. Saat 3 tamamı keçib. Bazarda olan son vəziyyəti sizlərə göstərik. Hal-hazırda Sumqayıt maşın bazarındayıq. Ana, danışa bilmir? İstidir. Salam. Maşın sahibi görürəm istidən gizlənib maşın içə. Salamun əleyküm. Siz bugün bazarda hələ ki istirahat edirsiniz maşınla bir yerdə. Hə. Neçənci il buraxılışı sata bilmirsiniz, neçə edirsiniz? 2002-dir. Hə. Satmamışıq hələ. Aha. 10 minə deyirik. 10 minə deyirsiniz. Hə. Barter var maşına? Xeyr. Barter yoxdur. Bu qiymətə təklif olunur bugün bazarda.
Belə də. Gedərmi? Nə bilim, hələ ki tam dəqiq bilmirəm axı nə var, nə yox, gedər, getməz. Əgər bazara gəlibsə, deməli gedər. Xırdalandan gələn bir W210 kuzamız var. 2001-ci ildir. 2001-ci ildir. 15700. Heç bir problemi də yoxdur. Bax, bu saata qədər satmamışsınız, dayanmışsınız bazarda. Nə düşünürsünüz? Bundan sonra maşının qiyməti düşəcək sizdə yoxsa yox? Yox, yox, düşməyəcək. Bunların qiyməti heç vaxt düşmür. Heç vaxt düşmür və heç vaxt da Azərbaycandan yığışılmayacaq, belə deyək də. Çünki biz bu avtomobillərin həvəskarıyıq. Rahatçılığı 2018-də olmayan maşınlarda var. Yekun neçə dedin? 15-7-yə deyirəm, razılaşarıq. Bax belə, bugün bazarda bu qiymətə təklif olunur sahibi tərəfindən. Maşına harada baxmaq olur, ünvanı dəqiq qeyd edəm. Xırdalan Avpark. Xırdalan Avparkda, bax bu gördüyünüz 4 faraya baxa bilərsiniz dostlar. Qeyd edən nömrəsi 55-787-33. Bəli, bizdən keşqa 4 göz istəyənlər üçün gəlmişik. Yan-yana bir neçə dənə 4 göz keşqa görürük burada. Salam əleyküm, xoş gəldiniz bazara. Salam əleyküm, sağ olun qardaş, sağ olun. Necədir vəziyyət, canınız başınız? Sağ ol, Allah köməniz olsun. Bazardır da belə. Əsas məsələ havalardır, havalar da gözəldir. Düzəlir yavaş-yavaş. Bəli, bəli. Keçən həftədən bu həftə yaxşı oldu belə. Dası, alıcı qüvvəsi biraz bazarda zəifçilikdir. Nəlim, indi maşına gətirmişik, biz də uzaq yoldan gəlmişik, hələ ki. Haradan gəlibsiniz? Qazaxdan gəlmişik. Xoş gəlibsiniz, səfa gətirirsiniz. Sağ olun, canım, sağ ol. Qazaq elində vəziyyət necədir? Gözəl, gözəl. Bu dəqiqə qazağın elə ən yivsimə vaxtları indilərdədir. İstidə araq gedirmi ki? İstidə öyü daha yaxcadır qazaq, sərindir. Deyir, statistika açıqlıqda deyirlər ki, ən çox deyir, içən deyir. Qazaq açıqlıqda, Şəmşidzad zonası belə. Biz tərəfimiz oynanır. Hətta deyir, bəzi evlər heç maqazindən almır da, özləri deyir. Bizdə bəli, çəhməz oğal arağı, tut arağı, nəlim, hər yarağı, hər araqdan. Nə gedər, hə? Hə, vaxt istəsəniz qonağımız ola bilərsiniz. Gələr ya, vaxt. İnşallah, hə, vaxt ürəyiniz istəyir. Yəni, dedik gəlir ya, burada. Hə, yox, yox, 100 var. Bir dənə fikirəşəsiniz uzaqdır, gəlməli. Gəlin, gəlin, niyə gəlmiş? Gözümüzdə yeriniz var. Allah razı olsun, təmşə qafınız qonaqlı olsun. İli nədir maşınlı? Bu maşın ili 96-dır. 1996-cı ildir. Dizeldir, benzin? Benzin, 2-2 motordur. 2-2 benzin motordur, paxlava motor, 111 motor. 111, bəli. 111. Nömrəsi üstündə veriləcəkmi? Veriləcək. Onu qabaqdan soruşuram, sonra arada anlaşılmazlıq olmasa. Lüku işləyir. İşləyir. Dəri salondur. Bəli, koca salondur, budur bax. Kojunlu salondur. Klimat kontroldur. Klimat kontroldur, çizə səliqalıdır. Kondisioneri işləyir mi? Kondisioneri də işləyir. Hər bir şərait işləyir. Maşında 4 göz rolu görür üzərində. Hə, onu özüm qoydurmuşam da. Hə, qəşən görsənir amma belə. Yəni salonu həqiqətən də səliqəlidir, 4 işə qaldırandı, bagajın avtomatik açılması. Arxa sidinyalarda baxaq. İnşallah neçəyə vermək istəyirsiniz bu maşını? Bu maşını 8000-ə vermək fikrim var. 8000-ə vermək fikriniz var. Birdən misal üçün kimsə desə ki, 1015-im var, gəl barter eləyə, eləyərsiniz. Gedərəm, barter edə gedərəm. Maraqlı olar barter. Bəli, bəli. Çünki bəzən sovet maşından bezləyib buna keçmək istəyənlər olur. Mercedes-ə. Hə, sovetdən inamarka keçən insanlarımız da var. Bəli. Alıcılarını barter eləyirik. Barterdə mümkündür. Bəli. Hansı nömrəyə zəng vura bilər alıcılarımız? 055. Aha. 256. Bəli. 35-35. 35-35. Bəli. Bəli, burada bir 4 gözümüz var. Bu 4 gözümüz də 210 kuza məşhur. Bəli, 2000-in maşınıdır. 2000, təmiz 2000-də texnosu. Təmiz, 2000-indir. Bəli. Təzə kalopkalardandır. Elektron kalopkadır. Bəli. 2.7 dizeldir. 2.7, of. 2.7-dir. Gözəl, gözəl, ən gözəl. Maşınlardakı nə vuruq var, nə bir şey. Hamısı zavod özüdür. Klimatdır, sonra oturacaq qızdırıcı var. Hamısı var idi, bəli. Var. Lükundan başqa hər bir şəraiti var. Lükundan başqa hər bir şey var. Dəyişən detalı bilirsiniz mi hansıdır? Yox, heç bir şey dəyişmir. Bez detaldır deyirsiniz. Bez detaldır maşın, bəli. Aha. Motorxanada zəhmət olmazsa, buyurun, açın.
Baxaq motorxanada vəziyyətə. Məndə 2.7 olub. 2.7-lər mən biləni 2.2-dən az yandırır. Mən elə bilirəm. 2.7-lər az yandırır. Qazaqdan bura 20 manatla gəlibdi. Gözəl idi. Mən onu satmazdım gələk o vaxtda. Elə peşman. Çox maşına peşman olmamışam amma 4 il araya elə peşman oldum. 5 silindir. 5 dənə silindir var. Bəli. Həqiqətən də səliqəli maşındır. Yenə də alıb məmnuniyyətlə sürərəm. Yəni belə bir maşını. O gün bir dostumuz deyir, girdim deyir bazara, benzin dört gözlə, elə deyir, bazarın girişində satıldı. Tələbat azalmır da bu dört gözlərə. Hə, tələbat azalmır dört gözlərə. Niyə? Rahat maşınlardır. Rahatdır deyə. Çox rahatdır, yola yatımlı maşınlardır bunlar. Aha. Ona görə azalmır tələbat. Bəli, sərnişinlər oturanda içində yorulmur. Sürücü də yorulmur. Sürücü də gendi, rahat. Üstündə şam disklərdir, şam. Bir dənə qapını açıq rəhmət olmasa. Salon da səliqəlidir. İnşallah bunu nəsiyə deyirsiniz, təklif edirsiniz? Bunu deyirəm 16 yarıma. 16 yarıma deyirsiniz. Bəli. Park radar da var. Bəli. 16 yarıma lazer açarlı, park radarlı. Belə məntiqlə götürəndə bu qiymətə dizel, misal üçün Kia Ceed almaq olar. Amma Kia Ceed ilə bunu yan-yana qoyanda dağlar qədər fərq var. Bəli, bu üstün maşın. Yəni Kia'nın rahatlığı hara, dörd gözün rahatlığı hara. Yəni məntiqlə yaxşıdır. Yəni məntiqlə belə götürəndə indi o qiymətə uyğun məsəl maşınlara baxanda. Bu maşın üçün bir əlaqə nömrəsi deyərdiniz. Bu maşın üçün əlaqə nömrəsi 222 neçə ilə? 55 ilə. 055 222 aha 37 04 37 04. Nə baqajı da açın. Əsas məsələ bunları. Alıcı gəlir, birinci baqajı açır. Buyurun, bunun baqajı. Onu da qaldıraq. Bu da onun zapaska yeri. Blomuna kimi süzər. Aha, hamısı yerində. Biz də çalışdıq ki, müştərilərimizə tam geniş formada göstərək. Hər tərəfli ki, görək nə var, nə yox. Bu nə gedir texpasportda bunun rəngi? Bu rəngi nə gedir əmən? Hə, texpasportda nə? Boz metali. Boz metali. Həkin maraqlı bir rəngi var, yəni qara deyil. Qara deyil, bax burdan gün düşən yerdə zərlidir, zərli, zərli bir rəngdir. Boz metalik yeri. Burada bir C-class Mercedes-imiz var, el arasında Çeşka deyirlər. 60 ana seriyası. Tozun. Tozun. Tozdan gəlir. Bunun da rəngi gözəl, göy rəngdir, zərli. Zərli bir göy rəngi var. Benzin motor, 1.8-2'dir bu. Bu da 1.8'dir bu motor. Bu 1.8'dir. Onda yəqin biraz münasib olar bunun qiyməti, mən belə düşünürəm. Neçə il qiyməti? Elə bu da 8000-dir. 8000-dir. Bugün 8000 manata bazarda nə almaq olar? Elə bala, elə belə maşına düşür də, 8000 manata nə almaq olar? Elə 07 deyirlər. Aha. Yəni, açıq da açıqdan, 07-yə 8000 vermək yoxsa buna? Buna. Buna. Bəli, kondisioner, yayda kondisioner vurursan, sərin yerdə gedirsən harasa. Rolo, Cidravika, maşının miyaklığı. 07'nin ili təzədir axı, 07'nin ili təzədir. Nə olsun ili təzədirsə da, külək asanda 07 belə-belə əsir. Aha. Az qala külək yaparsın. Baxırıq maşına. Vay, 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 vay. Salonu parça salondur, avtomat qarovkadır. Kondisioner var mı? Kondisioner də var, bəli. İşlək vəziyyətdədir. İşləkdir kondisioneri. Aha, baxırıq, arxaya da baxaq. Bagaja da baxaq sizə zəhmət, izləyicilərimiz görsünlər, görsünlər ki, nə alırlar ətraflı formada. Sığortası, texs motor var. Hamısını bir illik elətmişəm. Bir illik, tam hazır. Tam hazır. Bu da arxa hissəsi dəyəri dostlar. Yəni maşında vuruq yoxdur. Udar yoxdur maşında. Yəni udar yoxdur deyirsiniz, bəl, ağır qəzası. Yəni, o tutsur maşına, benzinini töksür. Təbii ki, alan şəxs ustası ilə gələcək, yoxladacaq. Bəli, yoxlasınlar, hasıl servizə demər aparsınlar, yoxlasınlar. Bəli, bəli, hər tərəfli yoxlasınlar maşını, elədir. Sonra aradan narahatçılıq olmasın. Bəli, bəli, doğru. Bəli. Allah bazarınızı versin, deyirik, bir nömrə deyin bu maşın üçün. 070 070
296 296 80 00 80 00. Bak, pazardan sonra maşın harda olacak? Pazardan sonra maşın olacak Xırdalanın kurgu tarafında. Xırda, o tarafta bakabilirler. Bəli. Adam olar ki gelip çatdırabilmesi gelip orada bakabilirler. Bəli, pazara gelmesi orada bakabilirler. Allah pazarınızı versin deyirik. Çok sağ olun. Siz de sağ olun, var olun. Dostlar, bak, bugünkü pazarda elə bir maşın var ki, mən sizi əmin eləyirəm ki, o maşını əldən qaçırmayın, yəni illərin təcrübəsinə dayanaraq öz imzamı altına atıram ki, həqiqətən bu maşını əldən qaçırmaq olmaz. Deyəcəksiniz nəyə görə? Birincisi, maşın Avropadan gəldi. Azərbaycanda, bax, burada sürülmüyür. İkincisi, qiyməti çox münasibdir. Üçüncüsü, funksiyalarını say-say bitmir. Və ən əsası, bu maşını mən sizə zəmanətlə deyirəm. Gəlin bir dəfə sürün, indi əlaqə nömrəsini deyəcəm. Bir dəfə sürün gəlin, sürüb baxdıqdan sonra görəcəksiniz, deyəcəksiniz ki, Elvin düz deyirmiş. Həqiqətən belə yol tutuşu əla olan, rahatlığı, genişliyi, hər bir şey olan bir maşın hər deyəndə ələ düşmür və Avropadan yeni gəlmiş. Nəyə siqnal verirsiniz, nə olur bu? Hə, nə qalır bu? Hə, deməli, başlayıram saymağa. Maşında Danli, Brijni, hər ikisi lupa paradır. Yəni, gələcəkdə LED. Ürəyiniz nə istəsə qoya bilərsiniz bu öz yerində. Üstündə də ksenondur mən bildiyim qədəri ilə. Maşında fara yuyucular işlək vəziyyətdədir. Bu çox önəmli bir şeydir. Yəni düşüb də, belə deyim də, əllə silmirsiniz. Bastınız düyməni, yuyur. Və ən əsası, onu deyim ki sizə, maşın sadə motordur, sadə, sepli motordur. Maşının da, motorunda sepinə qədər sanliklən, hər bir şey atido dəyişdirib, sığortası olunub, texs motoru olunub. 4 dənə altına təzə təkər. Nə istəyirsiniz? Ancaq sürəcəksiniz, ancaq yanacaq. Yağına qədər dəyişilib hətta. Ancaq yanacağını töküb sürəcəksiniz. Maşınımız 1.8 motordur. Üzərində kapotun altında Ford motorudur. Dözümü ilə özünü sübut eləmiş Fox-larda, Mondeo-larda olan motordur. Hər bir ehtiyac hissəsə tapılır. Ford-la birə-bir eynidir. Maşın orijinal 190 min yürüşdədir. Bu maşının isə ən çox sevdiyim xüsusiyyəti baqaj hissəsidir ki, onu mən sizə xüsusi olaraq göstərmək istəyirəm. Maşının bagajı. Demək, çöldən baxırsan sedan oxşuyurdu. Sən qəbul sedandır, nə boyda bagajı ola bilər bu. Amma bagajını açırsan, avtomatik, özün qaldırmırsan da öz arxa qalxdı. Böyük bir bagajı var. Üstə gəl, arxa oturacaqlar da qatlandıqda daha böyük bir bagaj yeri açılır. Bundan əlavə olaraq, avtomobildə Bose audio sistemi var, hansı ki Porsche-lərdə olan, bax, bu onun basovkasıdır. Ehtiyat təkəri, servis kitabçası. Arxası görür, tərtəmiz çiçək kimi. Yəni, hər hansı bir udardan söhbət belə gedə bilməz, çürükdən söhbət belə gedə bilməz maşında. Ondan sonra bağlayırıq onu. Bağlayırıq. Yəni, açıq qalsın, heç bağlamayaq. Maşında mən dedim axı sizə, Bose audio sistemdir. Bütün kolonkaları orijinal Bose üzərində yazılır. Operatorumuz göstərsin. Orijinal Bose. 4 şişə qaldıranı, 4 şişə qaldıran, bax, burada görürsünüz, güzgülərin avtomatik içərdən idarə olunması, avtopilotu maşında, multiroldu, həm yəni səs sistemini roldan, sükandan idarə edə bilirsiniz, həmçinin avtopilotu var, mexaniki sürətlər qutusu, klimat kontrolu maşında, sidenyaları çiçək kimi, bir dənə cırıq yox, sökük yox, tərtəmiz. Maşın orijinal 190 min yürüşlərdir, yəni yürüşün də orijinalına şəxsən özüm zəmanət verirəm. Tam özüm zəmanət verirəm. Sidenyaların yumşaqlığına baxın, adam istəyir oturub yesin, rayonlara gəlsin. Həqiqətən də ailə ilə fərqi yoxdur. Həm, belə deyim də, ustalar üçün də yaxşıdır ki, o sidenya açılır. Həm ustalar üçün yaxşıdır, həm ailə üçün yaxşıdır. Yəni, super bir seçimdir. Maşın da özü çiçək kimi, Avropadan gəlir, burada sürülməyib. Üstünə 4 dənə təpsisə təkəri. Yəni, funksiyalar çoxdur, saymaqla bitən funksiyalar deyil. Oturacaq qızdırıcısı var, avtopilotu var, avtomatik bəzi sistemləri var. Bir çox maşında funksiyalar mövcuddur. Maraqlanan şəxslər isə hara zəng vura bilərlər? 051-704-0002 051-704-0002 Bəli, dostlar, sadəcə olaraq, bax, zəng vurun, gəlin, bir dəfə sürün, baxın. Görəcəksiniz ki, bu oğlan hələ dediyindən də artıqdır. Yəni, maşının yol tutuşu, kipliyi adama ləzzət edir. Tam ayrı bir aləmdir. Odur ki, zənglərinizi gözləyirik, WhatsApp da aktivdir. Keçək digər maşınlara. Bu bir də 600-da marağın ola ki,
sən saraylı balası olasan və sən bir Mercedes şüsü qalıb sürəsən. Görən sahibi nə qədər baxdırır ki, bugün artıq bezdi sapmağa gəldi. Yox, bezməmişəm xanım, xeyir işimiz var. Bax, yaxşı. Allah hamının qalısında xeyir işimiz var. 12 ildir bu maşın məndədir. Baxın, 12 il. Bir maşının sahibi olmaq bilirsiniz nə deməkdir? Kim sizi yoldan çıxardı? Mən heç yalnız axırıncı övlad var, onu da başım bağlamaq istəyirəm. Bax, indi 12 il sonra siz ayağa baxdınız ki, mən bu maşını satıram, balamın xeyri. Bəli, bəli. Kim alsa onun da qapısına xeyri düşmək. Olsun, amin. İndi bunun ağlar xatirələrimiz var. Bəli, bəli. Allaha bir yerinə bak istəyirsiniz. Nəticəm də var. Ay, maşallah olsun. Neçə yaşınız var? 71. Maşallah olsun. Çox sağ olun. Deyəsən, evdə xanım var, yoxsa necə? Yox. Hə, əsas odur ki, var, evdə xanım var. Siz ona yaxşı baxırsınız. Yəqin ki, amma sizə baxın, deyəsən. Biraz elə bir yorğun olsun. Yox, yorğun deyiləm. Bir oğlum hər birisiniz deyiləm. Ona görə biraz... Narahatsız. Aha, tamam. Aydın da. Allah köməyində dursun deyirik. Məqsədimiz nədir? Bizə də maraqlı gəldi ki, bizim dayımız niyə görə bu boyda şestoda maraq göstərir? 12 il əvvəl aldı, qapısında saxladı, sığalladı və sonra satışa gətirdi Sumqayıq bazarına. Bəli, bəli. Ona görə ki, ehtiyacım olduğu üçün satıram. Yenə deyirəm, yəni başqa bir fikrim yoxdur bu maşını satmağa. Yalnız fikrim odur, ehtiyacım olduğu üçün satıram. Aynen, neçənci il buraxmışdır? 98-in axırıdır. 98 saxtır. Neçə mühərrikdir? 3.2. 3.2. Yanacağı benzin? Yanacaq trasta 7 litr, şəhər arası kondisionerlər 10 litr. Bəlkə fikirləşdim ki, dayımız keçər ekonom maşına. İndi ola bilər ki, dalam qısa. Qismət olarsa. Bəli, alarsın. Qismət olarsa. Yəni maşını da özüm üçün yox, özüm üçün yox, evdəkilər. Ay Allah, can, can. Görün, baxın, hətta nə qədər evi, yəni ev qayıqlarını düşünür ki, dayımız. Yəni bu maşını satacaq, sırf yəni balamın xoş gününə xərcləyəcəm. Tək elə olsun, inşallah yaxın zamanda alıcılara baxıb maraqlanar. Alıcılara gəlir, soruşurlar. Gəlirlər, soruşurlar. 12 minə. 12 minə. Neçə motor? 3.2. Elə desiniz. Bəli, bəli, bəli. Bu alıcılar baxır, bir gəlin görür, bəlkə indi maraqlı nə fikirlər olar ki? Maraq nə soruşsalar, maşında bütün detallar işləyir. Hamısı işləyir. Bəli, bəli. Səndər qutusu avtomat, böyük, geniş, nəhəng, şəssot. Həmi avtomat, həmi mexanika. 4 mexanika, 5 avtomat. Görün. Yəni illərin qocaman bu avtomobilir. 98. Əvvəldən hansı maşını alırsınız? Əvvəldən mən sabahı dövrümdə olurum. Qus maşını. Qus maşını arvadı, elə böyük maraqım var. Olmuyor? Olur. Olur. Bəs bu maşına keçəndən sonra nələr dəyişir həyatınızda? Bu maşına keçəndən sonra həyatımda çox şey. Rahatlıq, dinçlik. Yəni yol getməyə hiss eləmirsən. Qəzasız, bəlasız. Allah heç kimə göstərməsin. 51 ildir maşın sürürəm, hələ heç bir qəzam olmur. Ay, maşallah olsun. İnşallah. Sürücülük vəsiqəsində necə o cərimə zad yazılır? Heç nə, burun kompüterə yoxdur. Görün, dayımız yəni o qədər şəffaf danışır ki, özündən tam olaraq sürücü kimi razıdır. Çox razıyam. Yol nişanları haqqında necə məlumatınız var? Bütün məlumatlarım var, qayda qanuna da riayət eləyirəm. Əgər burada neçə yazılırsa, ondan bir saniyə də yuxarı sürmərəm. Görün. Çünki niyə? Mən əgər onu eləyərəmsə, həmin dövlətimizdə etimadsızlıq bildirirəm. Qaylara mən özümü tanıtdırıram. Niyə ki, qoy desinlər ki, bu flankəs yaxşı maşın sürür. Yəni, heç mi yol polisləri siz saxlamadı yolda? Heç bir dənə, vurun kompüterə yoxdur. Mən inanmıram. Saray yolunda gedib gəlmişsiniz evə düzdür. Pastayan da bu maşın işlədir. Hər gün bu maşın 150 km yol gedir. Çox maraqlıdır. Hər maraq belədir ki, mənim özümün marağım şəxsən özümədir ki, mən niyə bunu eləyim ki, niyə məndə cərimə verim? Yəni bunu mən özüm üçün maraqlanıram, başqası üçün maraqlanmıram. Ən böyük sürətiniz yolda. Ən böyük sürət 255 sürmüşəm. Maşallah olsun. Görün.
Çobanlıq yerdə maşın indi də pisliyir. Yox, fərqi yox. Sadəcə, indi də. Yəni insan o, əgər bu maşın pazibalət deyilirsə, o sürəti eləyibsə, bəli, dayımızda sürüb sevərək sürüb. Gedir, gedir, bəli, bəli, gedir, gedir. Biz klaskadır mı sonuçluqlar? Yox, maşın asfijit olunub. Aha, olunub. Bəli, bəli, maşın asfijit olunub. Bax, yekun nə qədər nağd burada saysalar, satırıq. 11.500. Bax belə. Sevənləri bilirəm var. Bu gün də yəni Azərbaycanda gənclərimiz sürürlər. İndi dayımız da bilmirəm hansı əlavələri eləyib bu özü deyir. Buna mən heç bir şey eləmirəm. Nə var oradan gəlir. Necə almısınız elə də qalır. Bəli. Bir dənə texniki qulluğunu eləmişsiniz. Bəli, bəli, vaxtı vaxtı. Yanacağını vurub sürürsünüz. Hansı yanacaqdan istifadə olunur? Bu şeydə indi hansı 92. 95 cəhd eləmişsiniz. Yox, 95-i mən söyləyirəm. 95 daha çox olar da, bunun ilinə görə çox olar. Yox, yox, yox. 95-in motoru deyil axı bu. Hə. Yəni deyirəm ki, ili pazibalət eləmir. İli köhnə olduğuna görə bəli. Təzə də olsa, nə də olsa hər maşının özünün bir yeri var. Məlum məsələ, yəni hərdən olur iri təzə maşınlar, mühərriklər. Deyirlər ki, 92 də vuraram buna, lazım gəlsə, risk eləyib, yəni bunu eləyirlər. Mən necə öz həyatıma uyğun maşın, bu maşında həmən bir benzin oldu. Bir xop, deyək görək maşının vəziyyətinə baxaq, mühərrik görək əsib yeri düşünür. İnanmıyorum. Qayımız deyir ki, qulluğunu eləmişəm, hətta bir dəfə risk eləyib, 200-dən yuxarı sürmüşəm, yol polisləri də hətta saxlamıyor. Nə yarıyır, nə düşünür, heç bir problem yox. Qasələcəsiniz? Müəllibim. 829, 28, 45. Bugün satılmasa gedir saraya. Bəli. Bax belə, bakın, doxun haqqı lazımdır. Yox, mənə nə aldıdır. Sancın haqqı lazımdır. Beyrənlər varsa, buyursun zəngilər. Allah bizləri davam edir. Nəfə təşkil edirəm, böyük minnətlərəm. Sözü balına kəsir. Bilmək istəyirəm, sonunda şey oldu, adını bilmək. Adım Ramiz. Ramiz kişi, 71 yaşlı Ramiz kişi Şestota maraq göstərirdi 12 il əvvəl. Bugün artıq qatısında xeyir iş olacaq deyənə bəli, öz avtomobilini satır, öz ballarını sizə bəli, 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 bəli. İşləri davam edir.